Biz duanın zahirinə yox, batininə barmaq istəyirik. Görə İmam Səccad nə istəyir? Necə danışır? Və söhbətlərimdə 4 mərhələyə toxunmuşam. Duanın 4 mərhələsinə toxunmuşuq. İmam Səccad nələrə toxunur orada? O mərhələni tutun, o mərhələləri götürün özünüzdə, saxlayın sinəvizdə, dua eləyəndə bu mərhələlərdən istifadə edin, görün hacətinizi alırsınız yoxsa yox. Əsas budur, üslubu tutun, üslubu. Birinci mərhələ hansı mərhələdir? Özünü təftiş mərhələsi. Yəni özünü axtarırsan, özünü tapırsan, özünü günahkar görürsən, öz günahlarını gözündə böyüdürsən, özünü axtardıqca görürsən nə qədər günahların var sənin. Günahlarına baxırsan, günahların bolluğunu görürsən, sonra keçirsən ibadətlərinə baxırsan, deyirsən bəlkə ibadətlərimdə də bir əgər əksik var, mənim xəbərim yoxdur. Sonra ibadətlərinə baxırsan, bəzisində riya görürsən, bəzisində minnət görürsən, bəzisində əgər əksiliyi görürsən, boşluq görürsən, deyirsən mənim nəyim var ki? İnsan baxdıqca nə olur? Acizləşir. Bu birinci mərhələdir. İkinci mərhələ özünü tənha görmə mərhələsidir. İnsan baxdıqca, özünü tanıdıqca, sanki tənhalaşır, acizləşir, deyir, mənim əlimdən görsən kim tutacaq bu qədər günahın içində? Kim məni xilas edə bilər? Tənhalaşır. Sanki bizə nəyə bənziyir? Elə bir dənə qoca kişidir, səhranı nəzərə alın, səhra çölü, düz səhranın mərkəzində dodaqları quruyub, su istəyir, nə suyun yerin bilir, nə də bilsə yerini, taqəti var gedib suyu götürsün. Qalıb tənha. Bu və sən də belə. Nəzərə ala bu aləm bir səhra, mərkəzdəsən, günahlar aşıb daşır, yeriməyə taqətin yox, hara gedəsən bilmirsən, ürək sıxılır, bu məqamda üçüncü mərhələ gəlir. Tam sıxılandan sonra, tam qorxu yaranandan sonra, o qədər qorxur, qorxur, düz məyusluğun sərhəddinə qədər gəlir, çatır, məyusluğun sərhəddində Allahı tapır. Bir pillə qalıb, o tərəfə keçsə məyus olacaq. O qədər qorxur, özündən, günahından gəlir elə mərhələyə çatır ki, bir mərhələdə addımın qoysa, görür düşəcək uçurumun içinə, məyusluq uçurumun içinə. O anda, o sərhəddə Allahı tapır. Deyir, nə gözəl Allahım var mənim. Allah tapdın. Üçüncü mərhələ. Tapandan sonra gözəlliyi görürsən. Tapandan sonra baxırsan, bu Allah nə qədər gözəldir. Valeh olursan. Sevməyə başlayırsan, xüsusi eşq yaranır. Ona baxırsan, özə baxırsan. Bu qədər günah, sonra o, nə qədər rəhimli. Bütün günahlarımı bilir, bütün batinimi bilir, amma mərhəmətlə davranır. Bir dənə dostluğun, sənə bir dənə xəyanətin bilsin, necə davranırsan olayla. Məsələn, sən bilsən, bir nəfər sənə xəyanət edib. Amma o bilmir, sən bilirsən xəyanət edib. Görüşəndə necə görüşürsən onunla? Ürəyin sıxıla-sıxıla, hə? Heç görüşməyi də istəmirsən. Hədis deyirlər sənə, ayə deyirlər sənə, eybi yox döz, səbirli ol, təmkinli ol. Axır bu qədər hədistən sonra, təmkinli olandan sonra bir dənə gəlirsən, üzündə gülürsən, yalancı bir dənə təbəssüm yaranır, yenə də için ağlayır. Deyirsən, bu deyil. Düzdə. Yaxşı, biz Allaha nə edirik? Bir də özümüzü Allahla tapındı. Biz Allaha nə qədər belə şeylər edirik? Amma bizə Allah yalancı təbəssümü yoxdur. Həqiqi təbəssüm var. Allah həqiqi səni ağuşuna alır. Allaha belə tapırsan, başlayırsan aşıq olmalı. Əleyhissalam bir gözəl kəlməsi var. Nə qəşəyin danışır, bizi bizə tanıtdırır. 4 dənə cümlədir kəlimə. Deyir, bəndələr, yəni hamımız nəzər alıqdır. Əzaukum şühuduh. Sizin bədən üzvləriniz hamısı onun müşahidəsi altındadır ya. Bunu nəzər alın. Gözün, qulağın, dilin, əlin, ayağın,
bütün əzaların onun müşahidə altındadır, müşahidəsi altındadır. Hara baxırsan yəni görürsün. Arxasıcan buyurur və cəvarihukum cunuduh, bütün əzalarınız nəinki onun müşahidəsi altındadır, onun qoşunudur, qoşunu. Sənin əlin Allahın əskəridir. Sənin vücudun Allahın əskəridir. Allah bir nəfəri yıxmaq istəyəndə elə öz vücudu ilə yıxar. Bir nəfərə görsən nəzər eləməz, heç baxmaz, çəkər nəzərin onlar, rəhmət nəzərin. O ayaqları ilə elə bir məclisə gedər ki, 20 illik yığdığı hörməti deyər hamısı ona, mən səni belə tanımırdım axı. Biz səni imanlı insan kimi tanırdıq, burada sən nə inirsən? 20 ilə yığdığı damla damla hörməti bir dənə ayağı ilə o hörmətin iniyər, tökər yerə. Bir dənə dili ilə bir söz deyər, hörmət düşər yerə. Bütün vücudumuz onun əskəridir. Əskərdir ona. Bir an istəsə Allah o əskərlə bir iş görə bilər. Nəzərin çəksə bədəbəxtdir. Üçüncü nə deyir? Üçüncü buyurur, zəmairukum uyunuh. Daxili aləmimiz onun gözünün qabağındadır ya. Daxilimiz, içimiz, içimizdə gedən sözlər, danışıqlarımız, qəlbimizin için görür ha. Yəni onu aldada bilmərsiniz ha. Kimi də aldatsa insan Allah aldada bilmir ha. Kimi də aldatsa Allah aldatmaq olmur ki. Əslində insan kimi aldatsa həqiqətdə Allahı yox, özünü aldadır. Heç kəs Allahı aldada bilməz. Məsələn bir nəfər gedir həkimə, nəzərə alın, gedirsən həkimə. Həkim ona bir dənə tapışırıq verir, bu məhluldan istifadə elə. Məhlulu verir, deyir, get, bundan istifadə elə sağalacaqsan. Amma üç gündən sonra gəl mənim yanıma. Bu gedir, baxır, görür, məhlula məhlul acıdır. Atır yerə, tökür yerə, içmir. Üç gündən sonra qayıdır həkimin yanına. Həkim soruşur, içmisən? Deyir, bəli. Deyir, səhhətində biraz dəyişiklik baş verib, deyir, hə, maşallah yaxşılaşmışam. Başlayır aldatmağa həkimi. Bu həkimi aldadır, yoxsa özünə? Özünü aldadır. Özünü aldadır. Həkim aldatmır. Heç kəs bu dünyada Allah aldada bilməz. İnsan özünü aldadır. Özünün xəbəri yoxdur. Ona görə Allah Teala Qur'an-ı Kerimdə buyurur və minən nasi mən yəqul amənna billah və bil yevmil axir və mə hum bi müminin. Bəzi insanlar var deyib biz Allaha iman gətirdik. Qiyamətə iman gətirdik. Onlar iman gətirməyiblər. Yuxadiun Allah vəlləzinə amənu və mə yəxdəunə illə ənfusəhum. Onlar Allahı möminləri aldatmaq istəyirlər. Əslində özlərini aldadırlar, xəbərləri yoxdur. Heç kəs bu dünyada heç kəs aldatmır, özünü aldadır. Arxasıca İmam Əl-Əsinə buyurur və xəlavətkum əyanuh. Xəlvətləriniz ona aşkardır. Bütün xəlvətlərinizi bilir. Dörd mərhələ gəldin, Allahı tapdın. Tapandan sonra yenə mi istəyirsən? Beşinci mərhələ, bugünkü söhbət. Beşinci mərhələ budur. Tapan kimi Allahı ona aparan yolu axtarırsan. Necə gedim ona çatım? Tapmısan, yolu axtarırsan. Yolu tapırsan, tapandan sonra baxmaq istəyirsən, görün bu yol onu aparacaq yoxsa yox. Görsən, bəli, ona aparan yollar var. Ona aparan yollardan biri duadır. Ona aparan yollardan biri duadır. Və görsən, dua ən gözəl yol imiş. Allaha qovuşduran ən gözəl yollardan biri duadır. Tez çatırsan o yoldan Allaha. İmam Səccad buyurur, Allahümmə, inni əcidu subuləl mətalib iləykə müşrə. Bu duada deyir. Allah baxıram, sənə aparan yolları görürəm və bir də görürəm, yol açıqdır ya, bağlı deyil. Bəzi yollar var bir yerə çatmaq üçün, amma yolu bağlayıblar, deyil, hələ bura icazə vermirik, düzdür. Bir rayona getmək istəyirsən, görsən, yol çəkilib, amma bağlıdır, gedə bilmərsən. Allahın həm yolu var, həm yolu açıqdır. Allahda yol da var, yol da açıqdır. Və əvvabət dua iləyikə lissarihinə məftuhə. Dua qapılarını açmısan bəndələrimin üzünə. Həm yol var, həm yol açıqdır ya Rəbbəl aləmin. Həm də bu yol genişdir, İmam Səccad bu duada deyir. O qədər genişdir ki, Adəm Peyğəmbərdən ta qiyamətə qədər bütün insanlar yığışa bu yolla Allaha qovuşmaq istəsə, bu yolda bir darısqallıq yaranmaz, tıxac yaranmaz. Hamımız rahat şəkildə qeyb Allaha qovuşa bilərik.
Allah'ın yolu bu kadar genişti. Yol var çok dardı. Bir tane maşın gelir. Yol da var çok genişti. Allah'a aparan yol o kadar genişti ki hamımız yığışsak o yoldan geçseyin rahat olmuyor. Hiçbir hayrı, ziyanı yoktu. Niye Allah bu yolu geniş ediyor bilirsiniz? İsteyir tek gitmeyeyim. Hiç olmazsa bir nefen elinden tutak aparaq. Ona göre deyip dua eləyəndə cəm ediyində. Cəm gəlində. Yolum genişdir. Yol çok dar değil ki bir nəfər gəlmirsən, diyamırsan, məndən istəyirsən. O qədər genişdir ki, gəlin hamımız birlikdə mənim tərəf. Yol sıxmayacaq sizi, narahat olmayacaq sizi, ürəyimi sıxılmayacaq. O qədər rahat qoymuşam bu yolu mən. Sizi üçün atmışam mən bu yolu. Ondan sonra görün nə qəşəng danışır İmam Səccad aleyhisselam. Buyurur bu duada, İnnər rahilə iləyikə qaribul məsafə. Sənə çatan yol, sənə aparan yol çox yaxındır, uzaq deyil. Sənə çatmaq üçün lazım deyil, çox gedəsən yol. Çox rahatdır. Bunu yadda saxladınız. İndi əleyhissalam bir dənə istəyim sizə. Əleyhissalam buyurur, ah min qilləti zat və tuli səfər. Ah çekir, ah çekəndən sonra deyir, azıqa az, yol uzun. Ne oldu, yol qısadır yoxsa uzundur? Əleyhissalam deyir, yol uzundur. İmam Səccad deyir, yol qısadır. Qardaş, yol uzundur yoxsa qısadır? Bunlar ziddiyyət danışıblar. Yoxsa bunların mənası var. Əlbəttə mənası var. O insan ki, günah eləyir, günahları çoxdur, onun üçün yol uzundur. O insan ki, günahlardan təmizlənib, onun bir addımlığındadır. Əllamə Təbətəbayi demişkən, biri yaxınlaşdı Əllamə Təbətəbayi. Dedi, bu cənnətə çatmağın mərhələləri var. Dedi, bəli. Dedi, çoxdur mərhələləri. Dedi, yox, iki addım. Dedi, necə? Dedi, birini qoysan bu sinəvin üstünə, nəfsin üstünə. Birini də qoysan cənnətə qutardı getdi. İki addım. Birini qoydun nəfsin üstünə, biri cənnətdədir artıq. Günah eləyən üçün yol çox uzundur. Niyə? Çünki insan günah eləyəndə, hər günahda sanki misalla deyirəm sizə, bir neçə kilometr Allahdan uzaqlaşır. Günah var, minlər kilometr Allahdan uzaqlaşır. Günah var, o qədər uzaqlaşa bilər insan ki, da bir də yaxınlaşa bilməz. Vay o gündə. Hədislərdə var, bir dənə günah eləyərsən, Allah deyər qutardı. Mən sənə bağışlamayacağım. Bitti.